Damla Nəşriyyatı, 4-cü sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 69, sual 7. Bu sualımız cədvəllər mövzusuna aiddir. Biz bilirik ki, cədvəlin bu hissəsində, qeyd etdiyim hissədə hər hansı bir şəkil və yaxud da fiqur verilə bilər. Yaxud da bu cədvəlimizdə olduğu kimi cədvəlin bu hissəsi boş olaraq təqdim oluna bilər. Amma necə olursa olsun, biz cədvəlin o hissəsində hər hansı bir əməli təsvir etməliyik. Toplama, çıxma, vurma və yaxud da bölmə əməlini. Və cədvəlimizdəki ardıcıllığı bu istiqamətdə irəlilətməliyik. Məsələn, biz görürük ki, cədvəlimizdə müvafiq fiqurlar verilmişdir, ədədlər göstərilmişdir. Biz əvvəlcə ədədlərə nəzər salaq, sanki fiqurlar yoxmuş kimi davranaq. Məsələn, ilk ədədimiz 4 ədədidir. Fiqurun içərisindəki ədəddən söhbət edirik. Deməli, 4 və 3 ədədinin kəsişməsində 3 ədədi var. Biz əvvəlcə 4 üstəgəl 3 şəklində əməlimizi yerinə yetirək. 4 vur 3 şəklində 12 ədədini aldıq. Aldığımız bu 12 ədədini fiqurun bucaq sayına bölək. Yəni, 4 bucaqlıdırsa 12-ni 4-ə bölürük. 12 böl 4 bərabərdir 3. Görürük ki, kəsişmədəki ədədi aldıq. Eyni qayda ilə hərəkət edək və bu qaydamızın doğru olub-olmadığını yoxlayaq. Digər ədədimiz 9 ədədidir. Bu 3 bucaqlının içərisindədir. Yenə də fiqura nəzər salmırıq. Əvvəlcə 9 və 3 ədədlərinə vuruqlar kimi baxırıq. 9 vur 3 bərabərdir 27. Daha sonra aldığımız bu hasili, yəni 27-ni fiqurun bucaq sayına bölürük. 27 böl 3 bərabərdir 9. Gördüyümüz kimi yenə də ədədi aldıq. Bu qayda ilə hərəkət edirik və A, B hərflərinin nəyə bərabər olduğunu tapırıq. Əvvəlcə A-nı tapaq. Bunun üçün biz 9 və 7-nin kəsişməsinə nəzər salaq. Yenə də fiquru yox sayırıq. 9 və 7-nin hasilini tapırıq. 9 vur 7, 63 edir. Daha sonra aldığımız bu hasil, yəni 63-ü, fiqurun bucaq sayına, yəni söhbət 3 bucaqlıdan gedir. 3-ə bölürük. Bərabərdir 21. A bərabərdir 21-ə. İndi isə B-ni tapaq. Eyni qayda ilə bu dəfə 10 və 5 ədədlərinin kəsişməsinə baxaq. 10 vur 5 bərabərdir 50. Daha sonra 50-ni bölürük bucaq sayına, yəni fiqurumuz bu 5 bucaqlıdır. 50 böl 5 bərabərdir 10. B bərabərdir 10-a. İndi isə bəndlərə baxaq. A bəndində A 18-ə bərabər göstərilib, B 12-yə. Bu doğru deyil. B bəndində A 24-ə, B 8-ə bərabərləşdirilib. Bu da doğru deyil. Və C bəndində A bərabərdir 21, B bərabərdir 10 yazılıb. Bəli, bu doğrudur. Biz də yuxarıda ədədlərimizi belə qeyd etmişdik. Doğru cavab C bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.